Mən Ağev Daməd Ağashov oğlu Cəllab adanı 94 kən kəndindənəm. Hal-hazırda Bakı şəhəri, Nəsim rayonu, İzzət Həmədov 32 mərtəbə, 11 mənzili ünvanında yaşayıram. Mənim bu günkü ittihamım Aslan MTK-nın rəhbəri Fərhəd Abbasovun, Şəhrat Abbasovun və onun və onun qanunsuz əməllərinə şərik olan Yevgen Anatoliyev, qardaşı Rafiq Abbasov, Əli Məhmudov və onlara hər cür arxa duran Prezident administrasiyası Hüquq Nazır orqanlarının şöbə rəisi Fuad Ələsgurov, Mavrə Günnar Rəsulovdan və prokurorluq əməkdaşlarından. Bu gün deməli olar ki, 3-lə yaxındır ki, 178-ci maddə, 308.2 və 222.1 maddəsi ilə dərəcəsizlik etmiş Fərad Abbasovun cinayətinə heç bir hüquqi qiymət verilmir, həmişə onun tərəfi saxlanılır, onun edətdi işlərə də baxılmır. Demək şikayətim nədan ibarətdir? 2006-cı ildə 40.500 dollar asılan MKAT MKAT tərəfindən 81 kvadrat mənzil alınıb və müqavilədə də 40500 dollar 22200 dollar göstərilib, yəni 500 dollar 250 dollar göstərilir ki, vebzdən yaymaq üçün. Müqavilənin şərtlərində göstərilir ki, binada hər bir detenk şərtlər əməl olunacaq, binada qaz olacaq, binanın liftləri gözəl keyfiyyətlidir. Sonra məlum olub ki, bina, demək olar ki, Bakıda keyfiyyətinə yox yarasına görə analog olmayan bir binadır. Hətta 16 mərtəbə əvəzinə 18 mərtəbə tikilib və heç bir dövlət qurumu ilə icazə alınmadan öz başına bir bina inşa edilmişdir. Mən dəhşətli odur ki, bina öz başına inşa edilə edilə Bakı şəhəri icra hakiməti tərəfindən Fərhəd Abbasovun öz adına, bütün qohumları adına bin binanı demək olar ki, bütün çıxarışdan, necə deyim ki, odə verilmiş mənzillərinə, sonra Fərhəd Abbas Abbasov həmin bu binaya gedib demək olar ki, 2006-cı ildə qanunçu tikilən binaya özünə mənzilləri sakinlərə satdığı mənzillərə çıxarış dalmışdır. Da Hələ də həmin sakinlər demək olar ki, bu günə qədər də mənzillərinə çıxarış ala bilmirlər. Görünür, mən bugünkü müraciətim hörmətli prezidentə, Meymran xanım və Camran Əliyevədir. Ən dəhşətlisi odur, baxın Qurban Ivanyan, Tatyana Djaqaryan, Fərhəd Abbasovun ermənlərlə dostluq etdiyi bir şirkətin rəhbəridir və bu gün də İspaniyada konsulyiyamıza zidd tolaraq Azərbaycan-İspaniya vətəndaşlığı var, hətta 3-4 dənə pasportu var və digər adlarla da Azərbaycana gəlib gedir. Bunlar da həmişə məşhət edən zaman, dəfələrlə də bu şirkət haqqında şikayət olunub. 2008-ci ildə ağır da içində qədər cinayət, ağır işlərə dair cinayətlər, işlərinə dair istinad idarəsinə prokurorluğun cinayət şaxesi vərt başdır edilir. 2012-ci illər Nəsimran Prokurorluğu tərəfindən cinayət işi açılıb, 14 dərt başdır olunub və 2017-ci ildə məşihatdən də Nəsimran Prokurorluğu tərəfindən araşdırma aparıldı. Müstəntiq Asman Məhəmmədov bizi qəbul etdi, iki nəfərdən izahat aldı, bütün sənədləri topladıqdan sonra dedi ki, şirkətin arxasında çox güclü insanlar durur, vəzifəli şəxslər durur, onlardan biri xazbalar tələb olunub, digərinin adını çəkmədi. Mən bu şirkətə cinayət aça bilmərəm. Ancaq icraçı direktor Əli Mahmudovə cinayət açılacaq. Sonradan da əsaslı səbəbə işi bağladı. Təzədən mən həmin işdən qədər Yasamal rayon məhkəməsinə müraciət etdim. Məhkəmədə vəsait qaldırdım ki, dən ziyanlar ödənilsin. Yəni binadan 21 kvadrat əski verib, binanın heç bir texniki şərt, texniki şərtlərini əməl etməyib, binanın fasadı üzlənməyib. Demək olar ki, binəyə qaz çəkilməyib. Özləri binanın damında qazanxana qurublar və aldığı qazı 10 qəpi aldığı qaza sakinlər əla qazın qiyməti qalxmamışdı 7-8 dəfəslə 20 qəpiyə də qalxanda yenə 8 dəfə artı 7-8 dəfə artıq qiymətə satırdılar. Bundan əlavə kommun tarif şurasından nəzərdən tutulmuş 7-8 dəfə hamdan kommunal alıblar, cəmiatı pis vəziyyətdə qoyublar, binalar da bu saat demək olar ki binanın liftləri də qəzalı vəziyyətdədir, hər an cəmiətdə orada ölüm işi ola bilər. Da tezən mən məhkəməyə verdim ki, mənə dəyiniz, yani ödənilsin. Bakı şəhər icra hakimətinin məhkəməyə ki, kağız gələndə bina qanunsuz tikilib, dövlət orqanından icazə alınmayıb. Məhkəmə mənim vəsaitəmi qəbul etməli, tezən bu işin korrupsiya əlaməti olduğunu göstərdi. Və burada da göstərə bilərəm ki, məhkəməyə gələn kağızda binanın qanunsuz tikilməsi, məskunlaşmanın qanunsuz olması hamısı öz əsasını tapışdır. Və sonra məhkəmədən Məhkəmə 2018-ci il aprel ayında oldu və məhkəmədə qərar qəbul edildi ki, bu bina Aslan MTK-nın bürcü sayılmır. Aslan MTK burada heç bir şey görə bilməz, alıq-satqı etmə, əqdi bağlama, kommunal yığımaq olmaz. Lakin 2 aydan sonra icraçı direktor Əli Mahmudov Hansız yerə ağ tərtib elətdi, qonşuları Allahdır və həmin mənim işığımı suyumu kəsmək üçün, demək işığımı suyumu kəsdiki, mənə psixi mənəvi təziqatlar göstərdi ki, mən ona 10 dəfədən də deməli artıq olan kommunallar ödəyim və dəhşətli sud ki, həmin ağda Fuad məlumun köməkçisi Qulnar Rəsilova da bu ağda qol çəkdi məhkəmə qərarından sonra ki, mənə təziq göstərən işığın suyun kəsilin, ona nə hansı kommunal tətbiq tətbiq edirsə, artıq kommunallar o verilməlidir. Və həmin günü biz Günel xanımın mənzilə getdiyi qonşularla qol çəkməyin də orada demək olar ki, təsdiq elədi. Lakin şirkətə heç biri necə deyim ki, cinayət açılmasına kömək edilmədi. 2017-ci ildə də biz şirkətin vəkili də gəldi, hesablandı ki, bir neçə ailəninə binadan yığılan kommunallar 200 min manata yaxın bunlar pun yemişdilər göstərilən xidmət haqqından. Binadan 170-80 nəfərin imzası olmaq şərtiylə keçmiş başproktor Zakir Qaraorova ərzə yazıldı. Günel Rəsulova özü dedi ki, mən Qız Zakir müəllimə də zəng edəcəm ki, bu işə baxsın. Lakin o işə də baxılmadı. Yenə şirkətin tərəfi saxlanıldı bu cinayətin üstü öt basdırıl oldu. <coughs> Sonra isə cənab prezidentin verdiyi fərman vardı ki, tikinti sektoruna tarix fərman adlanır ki, şirkət sahibi üçün Şibinasın təhqir versin. Həmin vaxt gündə olaraq bütün sakinlərin önündə dedi ki, Azərbaycan Respublikasının prezidenti başda olmaqla dövlətin heç bir necə deyim ki, hüquq mühafizə orqanlarının gücü fərdi İspaniyadan gətirib etdiyi cinayətə görə qanun qarşısına çıxartma gücü çatmayacaq. O bura gəlməyəcək. Özünüz pul yuğun bu yarasız birinə ismar haqqı verdirin. Cənan prezidenti verdiyi fərmanın ağ altında qaldı, heç liftlə düzəldilmədi, fasadı düzəldilmədi, binəyə qaz çəkilmə, çəkilmə. Günel Rəsulova dedi ki, mən Kəmalət də müəllimə zəng edəcəm ki, binəyə istimara haqqı verilsin. Və qanunsuz olaraq cəmiətdən 11500 pul yığıldı. Təkcə orada siqnalizasiya sistemi çəkildi, halda çəkildi cəmiədin hesabına, qazı olmayan, lifti olmayan, fasadı olmayan, elektrik sistemi, tu su tur, su turbaları dəyişməyən binada qəzalı vəziyyətdə olan binəyə istimara haqqı verildi. Hətta mən şahid etdimə görə Günel Rəsulova məni və digər qonşuları belə tutdu məkdən çəkinmədi. Həm şəhədə qorxulmaz gəldi ki, Hətta qorxla gəl keçsiz şirkətlər nəyə, demək olar ki, şihət edirsə. Sonra da məlum oldu ki, həmişə şirkətin əməkdaşları deyirdi. Biz qanunsuz əməl edirik, küllük miqdarı rüşvət vermişik və bizim arxamıza güclü qüvvə durub heç kim bizə bata bilməz. Həmin bu insan da gəldi, axırda gündə Raslova çıxdı. Hörmətli prezident, hörmətli Meymban xanım və Eləzdə Fuad müəllim sizə müraciət edirəm. Baxın, sizin görüm muavinlər nə işlə məşğuldur? Mən təkzə 2018-ci ildə sosial şəbəkələrdən müraciət etmişdən bir il əvvəl bir dənə vətəndaşın hüquq Məhsul orqanlarının iş üzrə şöbəsinin müdir Madi Günnar Rəsulovdan prezidentə etdim şəhəti. Sizin nəzərinizə çatdıracam. Onu bir dəfə prezident administrasiyasında əməkdaşlara göndərmişdim, göstərmişdim. Mən də burada kamera vasitəsilə göstərdim və, və onun dediyi sözlərə də qulaq asmaq lazımdır. Xahiş edirəm dinləyin. Şəhədləri pozulur. Artıq səhnələrimi təsir edəmir. Əngəjik, qatır, Aminanın təsir edilənir. Əzliyət çəkir, həyatdan bezir. Mən onu keşiyin çəkirəm. Mən artıq onun üzünə baxıb yaşaya bilmirəm sən səmləv rəmirə tağ qoydun elə bir yerə qoydun ki bu ömürlük gedəcək çəkəcəksən canından günnar xanım çəkəcəksən əlavə belə deyəsən ay mənim şanlıluqlarımı tapdılar yəni və hörmətli prezident hörmətli mehriban xanım fəlad müəllim bu insan belin oğlunun belisilmiş bir ananın fəryadıdır. Bunun da oğlu şirkətdə işləyən zaman yıxılıb belisinib, məhkəmələr müraciət edib ki, təzminat ödənişini digər ölkələrdə malic olsun. Lakin Günnar Rəslova məhkəmələrə təcrid ki, bu işə baxılmasın. Və budur baxın Günnar Rəslova işi, yenə deyirəm sənə, dəradjuzul mədəslə məşğul olan şirkətlərin tərəfin saxlamalı, dövlətin qanun əyə altında atmaq. Mən 3 ilə yaxın ki şahid edirəm. Həmişə mənə deyir ki, mən bu işə baxmağa qoymayacam. Lazım olacaq mən Ramiz Mehtiyev və Fuad Ələsgərov demişə baxılmayacaq. Hətta Camran Əliyev korrupsiya qarşı mübarizə idarəsinin rəisi olanda deyir ki, Camran bəy bu işə baxa bilməz. Lakin mən yenə deyirəm bu işdən ötürü dəfərlərlə çəkilişlər etdim. Gürcüstanda Heydər Əliyev nabdəsinə çəkiliş etdim. Prezidentə bunu demək addmisistrasiyasına, də devlet orqanlarına göndərək bu işə baxılsın. Türkiyənin Qars şəhərində çəkiliş etdim, səfirə verdim. Korrupsiya qarşı mübarizə idarəsinin prokuroru Zəmir müəllim mənə bildirdi ki, hətta prezident aparatında da dedilər ki, prokurorda da bəh abidənin üstünə heçən üstə çəkiliş edanmışına baxırlar. Mən bu işə görə Türkiyədə prezident administrasiyasında oldum. Rəcəb Təbərdoğana ərizə yazdım ki, səsimi cənab prezidentə çatdırsın. Təzədən bir də Türkiyəyə qayıtmışam. Ankara mərkəzində çəkiliş etdim. 1-ci Türk kanalında mənim verilişim, çıxışım getdi. Türkiyəli deputat Şamil Ayıqlı ilə görüşdüm ki, səsimi prezidentə çatdırsın, lakin günlər ərzində olan heç bir nə prezidentə çatmağa imkan vermədi. Və mən bu gün yenə də deyirəm, hörmətli prezident Fuad müəllim, mehriban xanım, sizin nəzərinizə çatdırıram ki, mən artıq bezmişəm bu işə görə və pandemiyaya görə qalmışam Azərbaycan. Pandemiya çıxdıqdan sonra hər hansı bir dövlətə gedib, hətta qobundsu dövlətə gedib onlara bütün əlimdə olan sənədləri, faxtları göstərəcəyim ki, səsimsə çatusun və vətəndaşına imtina edib onlardan sığınacaq istəyəcəm ki, mənə sığınacaq verilsin. Hətta müharibə başlamamışdan əvvəl mən sentyabrın əvvəllərində Biləsvara Dömrək kömürü komitəsində də getdim ki, oradan məni burasdakı İrana gedim olan vətəndaşlığı qəbul edim. Bir halda ki, Günel Rəsulov da deyir ki, ölkənin başı prezidentin hüquq və mühafizə orqanlarının Fərhada gücü çatmayacaqsa, Ermənistan dostluq edən şirkətin rəhbərlərinə gücü çatıb gətirib cinayətin üzə çıxarda bilməcəksə, mən artıq bu dövlətdə yaşamaqdan imtina edirəm belə. Çünki dövlətin başına ona gücü çatmırsa, mən necə yaşayım burada? Və bu haqsızlığa mən necə dözüm? Və bu gün mən gəlmişəm azadlıq müsahibə verirəm. Sabah da mənə deyəcək ki, siz müxalifətə niyə müraciət etdiniz? Sosial şəbəkələr, digər kanallara, bəlkə 10 dəlimdə əsası var. Cənab prezident özünüz dediniz ki, bütün mediyalar mənim dostumdur. Mən bu işə görə bütün televizya kanallarına Real TV-yə, Space TV-yə yazılı sürət arzələrlə müraciət etdim. Bütün videoları göstərdim. Hamısı Günel Raslovun adı çəkildiyinə görə heç kim gəlib bunu işıqlandırmadı. Hamısı imtina etdi. Sadəcə bir dəfə bu işə görə mən özüm evin üstünə çıxdım, özümə intihar eləmək istədim. Prezident aparatının qarşısına benzindən gəldim. Sadəcə ora gəldi bir dəfə ayırdı, kanalı təkdil şəkildə ancaq heç bir məmurun adını çəkmədi. Biz də mən həqiqətən bilmərəm. Camran Əliyev Azərbaycan Respublikasının prokuroru təyin olundandan sonra nəsbmdə olan o 1-ci material da korrupsiya qarşı idarəsinə gedirilib, orada araşdırma aparılıb, şirkətin əməkdaşları çağırıb dindirilib. Sonra yenə iş çoxlandı, gedirdi. Mən bir dəfə protokolluqda oldum. Nazim Rəcabov məni qəbul etdi, yazdığım arzəni Camran müəllim qəbəlinə çatdırıldıqdan 1 gün sonra Korrupsiya qarşı mübarizə idarəsinin rəisi, başda general olmaqla müavinini, idarə rəisi Prokor məni qəbul etdi və mənə dedilər ki, bir ay səni şo baxılacaq. Mən orada dedim ki, artıq mənim Azərbaycanın prokurorluq orqanlarına, Camran Əliyevdən heç kimə inamım qalmıyor. Sizin dediniz 1 ay iş 1 ildən də sonra hələ bu işə baxılmayacaq. Bu günə də qərar artıq bu işə baxılmır. Mən, mən yenə də deyirəm, bezmişəm. Pandemiya çıxandan sonra bu haqsızlığa görə başqa dövlətə edib, libo bir dövlətin vətəndaşlığını qəbul etməsi üçün ordan əlimdə olan faxtları, sübutları orada göstərib onlardan sığınacaq istəyəcəm. Və e Eyni zamanda bir də deyim ki, mənə ən dəhşətli odur ki, mən bütün bu haqq sözümü satdırdığım üçün 3 üç il ərzində işlədiyim NZS privat zavodda da işləməyə qoydular, əsas yerə çıxartdılar və məni orada 3 il işlətdilər, 1 il müqavilə əsasında mənə maaş yazdılar, pulumu da vermədilər. Qullarlıq dövründə, qullarlar dövründə qulları işlətməyən ağır işdə işlətdilər. Əmək müqaviləsinə deyildik ki, 8 saatlıq artırışda olmaz, hətta o bir 27 saat tamam edən biz işləmişik. 1 sutka 20 saat, sərsə günü də 22 saat işlədədiblər bizi və orada öz zavotdan aparıb öz həyatlarında da işlədirlər, şəxsi işlərində və öz yaxın adamları işləməklə işləmək, bizim maaşda, bizim əmək haqqına da necə deyim sənə şərik olurdu. Qolu sınan, qıçısı sınan, qaburğası sınan insanlar orada heç bir köməkli olunmadı, işdən çıxartdılar və bunlar da hamısı mən haqq sözümü dediyimə görə mənim başıma gəlibdir. Yenə üzümü tuturam Azərbaycan Respublikasının prezidentinə, vice prezidentə və baş-bakrov Camran Əliyevə. Xahiş edirəm mənim səsime səs verin, bu işi araşdırmasınə kömək edin və yenə təkrarladım, pandemiyadan sonra İran Respublikası nə digər dövlətlərə gedib bütün olan televizya kanallarına çıxıb başıma gələn haqsızları onlar nəzərinə çatdırıb istənilən bir dövlətdən sığınacaq istəyən vətəndaşla müraciət mə